Ucar rayonunda keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində bu ilin may-iyul ayları ərzində malqara oğurluğu edərək zərər çəkənlərə 40 min manata yaxın maddi ziyan vuran şəxslər saxlanılıb. Ucar rayonunun Rəstəcə və Məlikballı kəndləri ərazisində yerləşən 6 fərdi təsərrüfatdan 54 baş xırda buynuzlu və 4 baş iri buynuzlu heyvan, eləcə də 9 at oğurlayaraq zərər çəkmişlərə ümumilikdə 40 min manata yaxın maddi ziyan vurulub. Əməliyyat axtarış tədbirləri zamanı oğurluqları törətməkdə şübhəli bilinən Göyçay rayon sakini Natiq Süleymanov, Ucar rayon sakinləri Səməd Hüseynov və Amil Nəsirov saxlanılıb. Aparılan araşdırmalar nəticəsində onların digər cinayət əməllərinin də üstü açılıb. Belə ki, Natiq Süleymanov və Səməd Hüseynov aprel ayında Ağdaş rayonunun Xosrov kəndində yerləşən bir təsərrüfatdan 35 baş xırda buynuzlu heyvan, may ayında isə Göyçay rayonunun Çərəkə kəndində yerləşən iki təsərrüfatdan 28 xırda buynuzlu və 2 baş iri buynuzlu heyvan oğurlayıblar. Səməd mənə zəng eləyib, çöldə at, inək, camış olub, gedib onları Səməddən götürüb gəlmişik. Sonra Göyçaydan da uğurluq eləmişəm, Ağdaşdan da uğurluq eləmişəm. Axırıncı dəfə mənə Səməd zəng eləyəndə kətlərində bir nəfərin heyvanı olduğunu deyib, gedib onu da üçümüz götürüb gəlmişik. Çox sahələrində hiyas heyvanları güvəndə nadqi yığardım gələrdi, belə götürüb axar satardıq. Dəfələrlə yana bir şeylər olub. At olub, nə bilim, kəmiş olub, inək olub. Axıda-axıda bir qoyunlar vardı, 50 at olardı. Nadir bir yerdən gəldilərə apardıq. Ondan sonra polis əməkdaşlar tərəfindən yaxalandı. Qaynatan Natiq Məzəyət buradakı Gərəsizə kəndində bir oğurluq heyvan var. Gedək gətirməyədik. Gedik kişinin hərəkinə gördük, ebiyyəsi yatıb. Biz onu sürüsün çıxardıb qalanımıza qatıb gətirdik. 2-3 ay qabaqda Ağdaşdan Göyçayda olmuşdu belə oğurluqla. Onda da mənə təşrif edənlər, mən getmədim. 3 rayon ərazisindən ümumilikdə 132 heyvan oğurlayan həmin şəxslər heyvanların yarısını dəyərindən ucuz qiymətə sataraq əldə etdikləri pulları öz aralarında bölüblər. 66 baş xırda buynuzlu heyvan isə polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülüb və zərər çəkmişlərə geri qaytarılıb. Faktla bağlı cinayət işi başlanılıb, istintaq hərəkətləri davam etdirilir. Onların digər analoji cinayətlərdə iştirakının olub-olmaması araşdırılır. Gülçin Aslanlı, Günnar Muxtarqızı, ATV Xəbər.